Ləzginka Assa rəqs qrupu gəlib, bədii rəhbər Elçin Xəlilov, rəqqaslarımız isə Sədail, Qafar, Nurlan və Ramil sizin üçün bugün elə bir rəqs edəcəklər ki, əminəm ki, bax elə siz də hal-hazırda evdə bizimlə bərabər şıdırğı getmək istəyəcəksiniz. O zaman buyursun rəqqaslarımız. Bədii rəhbər Elçin Xəlilov. Elçin bəy, bu günləri bizim verilişimiz üçün haradan gəlmişsiniz? İstirəm Aputun olan Azərbaycana bunu belə deyilərsiniz. Biz de salamlayırıq. Hər birisindən xeyir olsun deyirəm. Biz Qusar oyundan gəlmişik. Və çox sağ ol deyirəm ki, bizim diqqətimizi yeri salmadı, dəvət edir. Elçin bəy, İnstagramda, sosial şəbəkədə mənə direktə yazdı ki, sizin verilişinizdə çıxış etmək istəyirəm, rəqs etmək istəyirəm. Dedi, bu meydan, bu şeytan, gəlin özünüzü göstərin, qusarlı balaları və sağ olsun, təşəkkürümüzü bildirmək istəyirəm. Sağ olun, çox sağ olun. İgid oğullarımız, bax, bugün gözəl bir rəqs etdi, sizə dərin təşəkkürümüzü bildirirəm. İnşallah növbəti efirlərdə yenidən sizi gözləyirik.